Rusiyanın Xarici İşlər Nazirliyi Georgi Zuyevin yeni səfir kimi təyinatına Azərbaycanın aqreman ala bilməyib. Bu barədə Virtual Az Orqa Rusiyanın Xarici İşlər Nazirliyindəki mənbələrdən bildirilib. Qeyd edək ki, diplomatik qaydalara əsasən səfirin təyinatından əvvəl qəbul edən tərəfdən aqreman, yəni ehtimadnamə verilməsi ilə bağlı ilkin razılıq istənilir. Azərbaycan Georgi Zuyevlə bağlı Rusiya Xarici İşlər Nazirliyinə aqreman verməkdən imtina edib. Bu, Georgi Zuyevin qatı ermənipərəst mövqeyi ilə bağlıdır. Xatırladaq ki, Rusiya Prezidenti Vladimir Putin noyabrın 27-sində Vladimir Daroxini bu ölkənin Azərbaycandakı fövqəladə və səlahiyyətli səfir vəzifəsindən azad edib. Bundan dərhal sonra məlum olub ki, onu bu posta Rusiya Xarici İşlər Nazirliyinin kadrlar departamentinin direktor müavini vəzifəsində çalışan Georgi Zuyev əvəzləməlidir.